Salam aleykum. Mən Elvin Qasımzadə, 10X011 Maserati markalı avtomaşının sahibiyəm. Dünəndən bütün internet saytlarında mənim haqqımda yalan məlumatlar dərc olunur. Yaram reklamlar buraxılır ki, mən maşınla gör kimisə vurmuşam, atmışam, öldürmüşəm. Yəni bu məlumatların heç biri həqiqət əks elətdirmir. Mən orada yaralı bir xanıma köməkliyə eləmişəm. Yəni orada olan heç bir kəsin eləmədiyi bir şey eləmişəm. Onu öz maşıma qoymuşam və balnisiyaya çatdırmışam. Onu necə çatdırdığımı da bir Allah bilir. Beləncə, yəni, səhv məlumatlar, yalan xəbərlər, reklam xatirinə, xal qazanmaq xatirinə, gündəmə gəlmək xatirinə mənim bütün yaxınlarım narahat olublar. Dünəndən telefonum dayanmır. Bu şeylərə imkan verməyin, aldanmayın. Onları yazanlar da, paylaşanlar da, reklama buraxanlar da, hamısı şərəfsiz insanlardır. Aldanmayın bu insanlara.